Yaz mövsümündə çoxlarını narahat edən allergiyanı yüngülləşdirəcək vasitə açıqlanıb. İstifadə edənlər ev şəraitində asanlıqla hazırlanan bu məhlulun faydasını təsdiqləyir. Onlar qeyd edir ki, gündə bir stəkan duzlu su içmək burun qaşınması və asqırmağın qarşısını alır. Duzlu su burun içindəki qıcıqlanmanı azaldır, allergenləri və digər qıcıqlandırıcıları təmizləməyə kömək eləyir. Həmçinin şişmiş və nəfəs almağı çətinləşdirən genişlənmiş burun dəliklərini daraldır. Mövsümi allergi rinit allergiyalarının müəyyən bir zamanda görünməsi ilə əlaqələndirilir. Adətən yazda və ya payızda polen allergiyası səbəbindən baş verir. Asqırma, qaşınma və göz yaşı kimi simptomları olan allergik rinit həyatı məhdudlaşdırır.